günün mübarək. Dastan yazdı hər zat günəş gəlin. Dağıtdı düşmənin pozisyon sərgərin. Qarşında diz çöküb mənfur düşmənin. Hər zaman qarşında tir-tir əsəcək. Azərbaycan zəfər günün mübarək. Yaşlı qalır bir ananın gözləri. Oğlum şəhid olur vətən yolunda. Müşir bizim iki qəhrəmanımız. Şirin canını qoyur vətən yolunda. Şəhidlik uca bir zirvədir müşir. Sənin yerin bax uca yerdədir. Azərbaycan səni unutmayacaq. Ürəyində yaşanacaq əbədi. Quru babalarımın min min illik oylağı, doğmalardan doğmadır hər arağı yaylağı. Saflıq çeşmələrindədir turşu su İsa bulağı. Havası qocanı da gənc edər Qarabağda, min ilin yorunu da dincələr Qarabağda. Zəncivan bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Ampar bizimdir, Xankəndi, Xocalı, Şuşa bizimdir. Düşmən bir də yuxuşunda görəcək, Azərbaycan zəfər günü mübarək. Elxan oğlu deyir, gəlin səvredək, 30 il gözmüşük, 5 il gözləyək. Yenə də düşmənlə ağırlanmasa, ordumuzu İrəvanda görəcək, Azərbaycan zəfər günü mübarək. Vətən müharibəsində bir zəfər qazandı. Bugün anın günüdür, qəhrəmanları andır. Tarix yazdı ilimlər, hamısını əzizdir. 44 günlük müharibədə şanlı tariximizdir. Min illər gəlsin vətənlərə yolda açıldır. Dağlandı sabitlərin iman dünyası. Azərbaycan vətənlərdə yollara çıxdı. Dağlandı Qoca Şərifin duman dünyası. Azərbaycan qayalarda bitən bir tüsək. Azərbaycan çiçəklərin içində qaya. Mənim könlümü torpağı başqa yiyərək. Azərbaycan dünyasına baxar dünyaya. İndi ağzım qaraca, gün və gün abadlaşır. Mənim dəvim torpağım, cənəm çox yaraşır. Bizə zəfər yaşattı ilik oğullarımız. Hər günü anır minnətlər hamımız. Dəmir yolunun düşmənin mənfur başına əkdir. Düşmənlər Qarabağda daim qala bilməzdir. Yaşa vətən çox yaşa, yarışır zəfər sənə. Alqış min kərə alqış zəfəri bəxş edənə. Ruhuma can, cismim üçün vətən olan.